Şahin mənim dostum olur. Həm də bizim sinif yoldaşımız. Şahin ilə 15 illik dostluğumuz var. Şahin yaxşı uşaq idi. Yəni ailəsinə, dostuna bağlı uşaq idi, Allahına bağlı uşaq idi. Yaxşı dedi, getdi də, yaxşılar da tez gedir. Nə vaxt yani, danışmışdınız? Tez-tez danışırdı. Axın səhv sentyabrda görüşmüşdük. Onda gəlmişdi bura. Yəni belə. Yəni gözləmədiyimiz anda oldu, Allah rəhmət eləsin. Bir yəni dost belə itirdik.